Mətanət Əlverdiyevam. Nəticələr bu dəqiqə necədir dostlar? Yoxdur. Artıq bəli, artıq bitir vaxt və biz Mətanət Əlverdiyevanı bura dəvət edirik. Mətanət Əlverdiyev, yaxınlaşın mənim yanıma. Beləliklə bu uzun sürən mübarizə, uzun sürən hər dəqiqə belə dəyişən rəqəmlər çox maraqlı bir səs vermədi. Bəlkə də indiyənə qədər uşaqlar oradan məlumatları alırlar və bir-birinə artıq dəyişən məlumatlarla biz son qərarı gözləyirik və xüsusi olaraq provayderlərimizdən stop işarəsini gözləyirik ki, artıq bütün hər bir yerdə stop, stop və mən bu işarəni eşitdim və o deməkdir ki, bu saniyədən itibarən səs göndərməyin, hesablanmayacaq, sayılmayacaq. Hesabat gedir. Bütün 3 operatordan, mobil operatordan gələn səslər eyni zamanda bank kartları ilə maşinshow.com internet səhifəsində məlumat almış insanlar, tamaşaçılar səs göndərirlər və göndəriblər. Onlar da səslərini hesablandı və Instagram səhifəsində, Virtual.com Instagram səhifəsində olan səslər də əlavə olunur, qalib gəldisə orada. Beləliklə, hamımız intizarda gözləyirik. Nəticələri gözləyirik və bizim gözəl Mətanət Əliverdiyevə bəlkə heç vaxt belə bir əsəb həyəcan keçirməyim, amma burada həyəcan içindədir. Yenə də gözəl görsənir, yenə də əzizdir, yenə də doğmadır. Gəlin alqışlayaq Mətanət xanımı, çox maraqlı mübarizənin nəticəsini səbirsizliklə bərabər gözləyirik. Gözəl geyimdədir Mətanət xanım, amma mən sizi hətta dostlarımız Emiləndin o adını bilirsiniz, amma Emiləndin The Woman Collection-da var. Hansına ki, dəvət edirəm o dükkana da, böyük məmiyyətlə sizi orada da gözləyir. Bizim xanımları, bütün dəyərli xanımları Emiləndin, bax, belə bir gözəl Woman Collection-da gözləyirlər. Eyni zamanda Emiləndin mən dəyərli təşəkkürünü bildirəm. Həmişəki kimi bizim dostlarımız həqiqətən də işində fərqlidirlər. Made in Azərbaycanı məhz Emiləndən sonra biz fərqlə geyinməyə başladıq. O, uzun illər bundan öncə baş vermişdi və bu iş görürsünüz necə gözəl inkişaf etdi. Halal olsun. Nəticələr hazırdır, buyurun. Hamı intizarda, hamı həyəcan içində. %64,66% səs verən tamaşaçı qalsın dedi Mətanətə. Bəli. Mən müraciət eləyəndə Mətanət xanıma, əslində o mənim dəstəyim idi ona açıqlamasını ki, dəqiq rəqibini. Mən bildim ki, belə olacaq. Mən ona dəstək olmaq üçün söz edim. O da fikrini dəyişdi, məni çıxartmaq istəyirdi. Mən onu bilirdim, 100% bilirdim. Necə bilirdim? Bilirdim, elə bilirdim mən. Mən səni çıxartmaq fikrini 100% bilirdim mən. Ay, haradan bilirlərə mən başa düşmürəm. Getsin, getsin də, nə olsun? Getsin, getsin, bəli, onun əhəmiyyəti yoxdur. Amma Mətanət, mənə elə gəlir ki, bugün şov da çox itirdi. Mətanətin gedməyi ilə biz, nə olsun ki, ola bilsin, nə olsun ki, amma onu vaxt deyəcək. Mətanət gəlişinlə belə bu şovunu bəzədi və bəzəyəcəkdi də. Amma nə edək? Maşın əldən getdi. Çox dəyərli və əziz insan, gözəl dostumuz, aparıcımız, gözəl aktrisamız Mətanət Əliverdiyeva bugün bu mübarizə günü şovunu tərk edir. Yenə də mehribancasına bütün iştirakçılarla vidalaşır, sağollaşır. Hər birinə uğurlar arzuri Mətanəti qismində, Mətanətin simasında biz güclü rəqib itirdik, yəni iştirakçılar üçün. Amma tamaşaçılar belə səs verdilər.
buna səbəb nə olduğunu bilmirəm, amma bir şey deyə bilərəm ki, mətanətin bura çıxmağı və hədəf olaraq qarşıya çıxarması mən nə qədər desəz də belə inanmayacağım ki, təkcə mətanətin qərarı idi. Bu qərarı mətanətə vadar etdilər. Kim, necə, harada? Mətanətlə sağollaşıb sabah bu araşdırmanı davam edəcək. Sabah 22.15-də yenə də ekran qarşısına gəlin. Daha da çətin, daha da mürəkkəb, daha da qısqın mübarizə sabah bizi gözləyir. Bugünə isə gecəniz xeyrə qalsın. Sağ olun.